Eşitdiyimə görə nəsə təzə iş qurursan. Yeni layihə filan. Nə məsələdir? Özü də tək deyilsən. Onunla. Düzdür? Deyirlər çox böyük və maraqlı bir şeydir. Çox böyük işlərə girişmisiniz. Yaxşı. Bəs bu layihənin adı nədir? Bığ Show. Xoşum gəldi. Yeni mövsümdə çox fərqli show. ATV-də Bığ Show. Yeni Bığ Show. Tezliklə.